Bizə aviakompaniya deyir ki, sizin koronavirus testiniz olmalıdır. Əlimizdə koronavirus testi var, deyir ki, Azərbaycan qəbul eləmir. Dünyada geniş fürsət almış koronavirus pandemiyası səbəbiylə ölkələr arası gediş-gəlişdə problemlər yaranır. Belə ki, Azərbaycana qayıtmağa çalışan həmvətənlərimiz Belarusiyanın paytaxtı Minsk şəhərində qaldıqlarını və koronavirus testindən keçmələrinə rəğmən vətənə qayıda bilmədiklərini bildirirlər. 7 nəfər Azərbaycanlıyıq. Burada Belarusiyanın paytaxtı Minsk şəhərindəyik. Bizi gəlmişik bura, Rusiyada stopumuz olduğuna görə Rusiya bizi boşdamır. Belarusiyanın da Rusiyanın arasında bilmirəm nə razılaşmaları varsa bizi boşdamırlar. Nə Belarusiya, nə Rusiya. Geri qayıtmağa da pulumuz yoxdur. Bizə aviakompaniya deyir ki, sizin koronavirus testiniz olmalıdır. Əlimizdə koronavirus testi var, deyir ki, Azərbaycan qəbul eləmir.